Salam əziz hörmətli 7-ci sinif şagirdləri. Bu video dərsimizdə bucaq, dərəcə, dəqiqə, saniyə mövzusunu öyrənəcəyik. Dərsimizə başlamazdan əvvəl sizlərdən ricağımız odur ki, videolarımızın davamlılığını görməz üçün kanalımıza abunə olmaq, paylaşmaq və like etməyi unutmayın. Bucaq, dərəcə, dəqiqə və saniyə deyildə nəyə nəzər tutur? Deməli, dərəcə dərəcədir. 1 dərəcə bərabərdir 60 Dəqiqəyə dərəcə bu işarə ilə işarə olunur. Bax bu dərəcədir. Dəqiqə bir dənə şikiririk, bu işarə. Saniyə isə iki ştiririk. 1 dərəcə 60 dəqiqədir. 1 dəqiqə 60 saniyədir. Deməli 1 dərəcə olur 3600 saniyə. 1 dərəcə 60 dəqiqə 60-a 60 vuranda 3600 saniyə. 1 dəqiqə bərabərdir 60-da 1 dərəcə, yəni dərəcənin 60-da 1-nə. 1 bir saniyə bərabərdir 60-da 1 dəqiqəyə. Onu da saniyəyə çevir, dərəcə 1 saniyə bərabərdir 60-da 1 dəqiqəyə. Onu da dərəcəyə çevirsək 60-da 1-ə vurulduq 3600-də 1 dərəcə. Məsəl üçün bu necə oxunur? 12 dərəcə 39 dəqiqə Bu necə oxunur? 72 dərəcə, 15 dəqiqə, 43 saniyə. Bu oxunur 45.6 dərəcə. İndi misallara baxaq bu mövzu ilə bağlı. Məsəl üçün bizə verilibdi 40.5 dərəcə. Bunu dərəcə və dəqiqə ilə göstərək. Bunu ayıraq. 42 dərəcə, üstə 0.5 dərəcə. 42 dərəcəni olduğu kimi yazaraq 0.5 dərəcə 0.5-i yazırıq, dərəcə yerinə dəqiqə yazırıq. 60 dəqiqə 1 dərəcə 60 dəqiqədir. 42 dərəcəni köçürürük. 0.5 vurulsun 60 dəqiqədə 0.5-ə vurmaq yarıya bölməkdir. Deməli 30 dəqiqə edir. 0.5-i 60 dəqiqəyə vuranda 30 dəqiqə. O da belə yazılır 42 dərəcə 30 dəqiqə. Misaliki Qusaq ki bizə verilib 27 dərəcə, 15 dəqiqə 56 saniyə. Bunu dərəcə ilə ifadə etmək lazımdır. Yazaq. 27 dərəcə üstə 15 dəqiqə üstə 56 saniyə. İndi dəqiqəyə və saniyəyə dərəcəyə çevirməliyik. 27 dərəcəni yazırıq, 15-i yazırıq. 1 dəqiqənin yerinə 60-da 1 dərəcə yazırıq. 1 dəqiqə 60-da 1 dərəcə üstə 56 vurulsa saniyenin yerine yazırıq 3600'de 1 derece 27 dereceni yazdıq təqribən 15-60'da 1'e vuranda 0 tam yüzde 25 derece edilir. 56'ını da 3601'e vuran, 3600'de 1'e vuran da təqribən 0 tam yüzde 2 derece ve bunu da bu şekilde yazabilirim. 27 tam 0 tam 25 ile 0 tam %2 dərəcəni toplayanda 0 tam %27 derece. 27 tam %27 derece bu şekilde yaza bilirik. İndi tapşırıqların həllinə değerli dəyərli şagirdlər. Nömrə 1. Nömrə 1-də nə deyilir? Verilibdir bu şəkildə dəqiqə ilə ifadə edin. Dəqiqə ilə. 12 dərəcə 15 dəqiqəni dəqiqəyə ifadə etmək üçün yazırıq 12 dərəcə üstəgəl 15 dəqiqə o da bərabərdir. Bunu dəqiqəyə çevirmək üçün hər dərəcə dəqiqə 60 dəqiqədir. 12 vurulsun 60 dəqiqə üstəgəl 15 dəqiqə o da bərabərdir. 12 60-a görə də 720 720 dəqiqə üstəgəl 15 dəqiqə o da bərabərdir 700 35 dəqiqə. Bunu çevrək dəqiqə deməli 4 tam 0.7 dərəcə. 4 dərəcə + 0.7 dərəcə, o da bərabərdir. Bunu dəqiqəyə çevirmək üçün 4-ü də yəni birbaşa vura bilərdik dəqiqəyə, 4.7-ni vura bilərdik 60-a. Elə də eləyə bilər. 4.7 dərəcəni dəqiqəyə çevirmək üçün bu şəkildə yazmadan birbaşa 4.7 * 1 dərəcə 60 dəqiqədir. 60 dəqiqə. O da bərabərdir. 282 282 dəqiqə. 34 dərəcə 42 saniyəni çevirək dəqiqəyə. Bunlar dəqiqəyə çevirdiyə bərabərdir 34 dərəcə + 42 saniyə. 34 dərəcəni dəqiqəyə çevirmək üçün 34-ü vururuq 60-a. 34 vurulsun 60 dəqiqə. Üstə gəl 42 saniyəni dəqiqəyə çevirmək üçün 42-ni vururuq 1 saniyə 60-a 1 dəqiqədir. 60-a 1 dəqiqə o da təqribən bərabərdir. 34-ü 60-a vuranda 204, 204 yanına da 0 yazırıq, olur dəqiqə üstəgəl 40-a 60. Burda 6-ya ixtisar var. 6-ya böləndə 10 Deməli, burada ixtisar var 6-ya. Bular bura 10 düşür. 6-nı burayı 7. 10.7 dəqiqə o da bərabərdir 2040 dəqiqə üstəgə 0.7 dəqiqə o da bərabərdir 200 dəqiqə məttubu. 220 2040.7 dəqiqə. Bu A bəndə Keçe indi B bendine. Görək B bendinde ne deyilir? B bendi. B bendinde saniye ile ifade edin. 6 derece 22 dakika. 6 der, 6 derece 22 dakikanı saniye ile ifade edin diyor. Burada 6 dereceni Yəni 6 dərəcə üstə gəl, 22 dəqiqə saniyə ilə ifadə etmək üçün hər dərəcə 3600 saniyədir. Hər dərəcə 60 dəqiqə, hər dəqiqə də 60 saniyə olanda 6-nı vururuq 3600 saniyəyə. Üstə gəl, 22 dəqiqəni də saniyəyə çevirmək üçün 22-ni vururuq 60 saniyəyə. Hər dəqiqə 60 saniyə, o da bərabərdir 6 3600-ə vuranda 216 yazırıq, yanına 2 dənə sıfır qoyuruq. 80 Burada saniyə yazmalıyıq daha doğrusu. 21600 saniyə üstəgəlensin. 22-ni də 60-a vuranda 1320 saniyə. Bunları da toplayanda 2220 22920 220 saniyə. Keçək B bəndinin növbət sualına. İndi nəyisaniyə çevirməliyik? B bəndinin ikincisində 59 dərəcəni saniyəyə çevirməliyik. B bəndidir bu. 59 dərəcə çevirək saniyəyə bərabərdir. 59 vurulsun 3600 saniyədə hər dərəcə o dəliyir. Belə bir qiymət. 400 saniyə. Bura saniyə yazırıq 3600 saniyə. Bu saniyəyi qeyd etməliyik. Bunu da buna vuranda 5900 istəyirəm bura 59dur. 59 vurulsun 3600 212400 saniyə. Sonra gəlir 39 dəqiqəni 39 dəqiqəni çevirək saniyəyə. 39u vururuq hər dəqiqə 60 saniyədir. 60 saniyə. Bunu da vuranda 234 yanında da bir dənə 0 saniyə. Keçək C bəndinə. C bəndində 200 dəqiqəni dərəcə ilə ifadə edin. 200 dəqiqə dərəcə ilə ifadə etmək üçün hər dəqiqə 60-da 1 dərəcədir. O da bərabərdir. 200 bölünsün 60 dərəcə. Hərəsindən 1 sıfır silsək 20 ilə 6 üçrəxtisar gedər. 3-ə böləndə 2-yəxtar gedər. Bura 3, bura 10. O da bərabərdir 3/10 dərəcə. O da bərabərdir 3 üç tam 1/3 dərəcə. O da bərabərdir. 3 tam birə yaza bilərik. 3-ə vursaq 9da 3 dərəcə. O da bərabərdir 3 tam 9da 3, 3 tam dövürdə 3 dərəcə deməkdir. G bəndinin sonuncusu 4630 dəqiqəni dərəcə ilə ifadədək. 630 dəqiqəni çevrək dərəcəyə 630-u vururuq 1 dəqiqə 60-da 1 dərəcədir. Oca bərabərdir belə. 63 bura 630 63 dərəcə hərəsindən 1 0 silsək 3-ə ixtisar etsək, 3-ə ixtisar etsək, bura 2, 3-ə bölsək 21 dərəcə. O da bərabərdir 21-i 2-yə böləndə 10 ta, 10 da 5 dərəcə. Keçək nömrə 2-yə dərsa getlər. Nömrə 2-də Bucağın onluq kəsrlə verilmiş dərəcə qiymətini dərəcə, dəqiqə və saniyə ilə ifadə et. 1. 73.4 dərəcə. Nömrə 2. Nömrə 2. 1. 73.4 dərəcə. O da bərabərdir. 73 dərəcə. Bizə dırnaqla ifadə et. Derece, dakika ve saniye ile 73 derece. Üstelik 0 tam onda 4 derece. O da beraberdir. 73 derece. Üstelik bunu dg'ye çevireyim. 0 tam onda 4 dereceni dg'ye çevireyim. 60 O da beraberdir. 73 derece. Üstelik 0.460-a buranda bura olur dəqiqə, dəqiqə yazırıq. 0 60-a buranda 24 dəqiqə, o da bərabərdir 73 dərəcə 24 dəqiqə. İkincisi 66.2 dərəcə, 66.2 dərəcəni çevirməliyik dərəcəyə dəqiqəyə. 66 dərəcə dəqiqə, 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 üstə gəl 0,2 dərəcə o da bərabərdir 66 dərəcə. Bunu dəqiqəyə çevirsək 0,2-ni vururuq dəqiqəyə çevirsək 60-a. 60 dəqiqə o da bərabərdir 66 dərəcə üstəgə 10 2 dəqiqə o da bərabərdir 66 dərəcə 12 dəqiqə. Üçüncüsü 125,1 dərəcə. 125,1 dərəcə bərabərdir 125 dərəcə üstəgəl 0,1 dərəcə. Bunu da dərəcəyə dəqiqəyə çevirsək 125 dərəcə 0,1 dərəcənin yerinə 60 yazırıq dəqiqə. O da bərabərdir 125 dərəcə üstəgəl 6 dəqiqə. O da bərabərdir 125 dərəcə 6 dəqiqə. Keçək 4-cüsünə. 4 və 5 oldu. Onu digər vərəqdə işləyək. Nömrə 2. 4-cüsü. 41.93 dərəcə. 41.93 dərəcə bərabərdir. 41 dərəcə üstəgəl 0.93 dərəcə bərabərdir 41 dərəcə üstəgəl bu dərəcəni dəqiqəyə çevirməsin 60-a vururuq 0.93 * 60 dəqiqə Bu da 41 dərəcə üstəgərlə 0.93-ü vuracağıq 55.8 dəqiqə eləyir Orda təqribən bərabərdir. 41 dərəcə üstə gəl, 56 dəqiqə o da bərabərdir 41 dərəcə 56 dəqiqə. 5-ci 12,5 dərəcə. 12,5 dərəcə bərabərdir onu yazırıq 12 dərəcə üstəgəl 0.5 dərəcə 12 dərəcə dərəcənin yerinə 60 dəqiqəni yazacağıq 0.5 vurulsun 60 dəqiqə o da bərabərdir 12 dərəcə 0.5-ə vurmaq yarıya bölməkdir 30 dəqiqə deməkdir o da bərabərdir 12 dərəcə 30 dəqiqə o nə 12 dərəcə 30 dəqiqə Keçək bu A bəndi idi. İndi keçək B bəndinə. Nömrə 2-nin B bəndi. Bucağın dərəcə, bucağın dərəcə, dəqiqə və saniyə ilə verilmiş qiymətlərini dərəcə ilə təqribi ifadə edin. Bizə verilibdir B bəndində 12 dərəcə 36 dəqiqə 12 dərəcə 36 dəqiqə o da bərabərdir 12 dərəcə üstə gəl 36 dəqiqə o da bərabərdir dərəcə ilə ifadə edəndiyir 12 dərəcə üstə gəlsin dəqiqəni yenə dərəcəyə çevirmək dərəcəc 60-da 1 36 vurulsun dəqiqənin yerinə dərəcəni yazmaq üçün 60-da 1 O da bərabərdir. Bu 60-dan 36 ixtisar gedir. 6-ya bura düşür, 10 bura düşür. Au-dur. Bura dərəcə yazaq. Bərabərdir 12 dərəcə üstəgəl 10.6 dərəcə. O da bərabərdir 12 dərəcə üstəgə 10.6-nı 0.6 yaza bilərik. 0.6 dərəcə. O da bərabərdir 12.6 dərəcə. Bu birincisi. V bendinin birincisi. Keçe ikincisine. B bendinin ikincisine. Nömre 2. Iki, B bendinin ikincisi. 44 derece. 16 dakika. 25 saniye. O da bərabərdir 44 dərəcə üstə gəl, 16 dəqiqə üstə gəl, 25 saniyə. O da bərabərdir 44 dərəcə üstə gərinsin. 16-nı dəqiqəni göstərmək üçün 16-nı dərəcəyə göstərmək üçün burada 1 bölünsün 60 dərəcəyə vururuq. Üstə gərinsin 25-i də 25 saniyə dərəcəyənə göstərmək üçün 1 bölünsün 3600 dərəcə demək burda bərabərdir. 44 dərəcə üstəgəl 16 böl 60. Burda 2-yə ixtisar eləyə bilərik. 4-ə də ixtisar eləyə bilərik. 4-ə bölsək 4 16-nı 4-ə bölsək 15. 15də 4 dərəcə. 15də 4 dərəcə üstəgəlsin oları dəqiq təsər eləsək 1/25-nə 3600 ehtisar eləsə 100 44 1/144 dərəcə, o da bərabərdir. 44 dərəcə üstə gəl 415-ə bölək. Təqribən 0 bura təqribi işarəsi ya 0,27 dərəcə üstəgərinsin 1 də 144-ə bölək 0 tam mində 7 dərəcə o da bərabərdir təqribən 44 tam mində 277 mində 277 dərəcə bu şəkildə. Keçə üçüncüsinə. Üçüncüsü. 54 dərəcə 30 saniyə. O da bərabərdir 54 dərəcə üstəgəl 30 saniyə. O da bərabərdir 54 dərəcə üstəgəl 30-u yazaq sürətdə saniyəni 1 böl dərəcəyə çevirəndə 3600-dür. O da bərabərdir. Burda hərəsindən 1 sıfır silsək 36 ilə 360-la da 2-ni üç, 3-ə xətirsərləsək, 3-ə bölsək 1, 360-a bölsək 120. O da təqribən bərabərdir. 50 Əl, 4 dərəcə üstə gəlinsin. 1/120 dərəcə 54 dərəcə üstə gəl 1/120-yə böləndə təqribən təqribən 0,008 dərəcə o da bərabərdir. O da bərabərdir 54 dərəcə. 54 tam 1000-də 8 dərəcə. 54 tam 1000-də 8 dərəcə bu şəkildə. Keçek dördüncüsüne değerli şagirdler. Nömrə 2'nin B bendinin nömrə 2. B bendinin dördüncüsüne. 135 derece. 56 dəqiqə 10 saniye o da beraberdir 135 derece üstüne gel 56 dəqiqə Üste gel page, 10 saniye o da beraberdir 135 derece üste gelsin. Ev altı vurulsun. Dəqiqəni dereceye çevrende bir bölünsün. 60 derece üste gel. 10 vurulsun. Saniyeni dereceye çevrende bir bölünsün. 3600 derece. O da beraberdir. 135 derece üste gelsin. Ev altını böley 60'a. 0.0043 bu şəkildə təqribən dərəcə təqribi qiymət onu da 3600-ə böləndə 0.0030 0.003 dərəcə o da bərabərdir təqribən 135.930 3 dərəcə təqribən 34 də yaza bilərik bunu təqribən 0.934 1934 135-dən 1934 dərəcə. Keçək 5-incisinə. 5-ci də 49 dərəcə 49 dəqiqə O da bərabərdir 49 dərəcə üstəgəl 49 saniyə, daha doğrusu 49 saniyədir burada. O da bərabərdir 49 dərəcə üstəgəl 49 vurulsun saniyəni də dərəcəyə çevirəndə 1 bölünsün 3600 dərəcə. O da bərabərdir təqribən 49 dərəcə üstəgəlsin 0 tam təqribən mində 0.14 dərəcə 49-u böləndə 3600-ə bərabər 49 3600 0.14 dərəcə o da bərabərdir 49.14 dərəcə. Keçək nömrə 3-ə dəyərli şagirdlər. Nömrə 3-də əməlləri yerinə yetirin. A bəndə 17 dərəcə 15 dəqiqə üstə gələnsin 16 dərəcə 40 dəqiqə. O da bərabərdir. Dərəcə ilə dərəcəni topluyuruq, dəqiqə ilə dəqiqəni. 17 ilə 16 33 dərəcə. Dəqiqələr 15 dəqiqə ilə 40 dəqiqəni toplayanda 55 dəqiqə. Bu A-sı çiçək bəsinə 79 dərəcə 25 dəqiqə 79 dərəcə 25 dəqiqə çıxılsın 56 dərəcə 57 saniyə o da bərabərdir. Burada 79 dərəcəni yazaq. 79 dərəcə o 25 dəqiqədən 1-ni çevirək saniyəyə 24 dəqiqə 60 saniyə 1-ni götürdük dəqiqədən saniyəyə çevirdik çıxılsın 56 dərəcə 57 saniyə o da bərabərdir 79 dərəcədən 56 dərəcə çıxanda 79-dan 56 çıxanda 23 dərəcə 24 dəqiqə qalır, 24 dəqiqə 60 saniyədən 57 saniyə çıxanda 3 saniyə olacaq. 24 dərəcə 3 saniyə. VQ bəndi, AB AB J bəndi daha doğrusu. J bəndində. 162 dərəcə 13 dəqiqə 25 saniyə çıxılsa üstə gəldi burada. 32 dərəcə 19 dəqiqə 51 saniyə. O da bərabərdir. Dərəcə ilə dərəcəni toplayaq. 162 ilə 32 194. Bunun kitabda cavabını yanlış verib arxada. Bu elədir 194 dərəcə. 13 dəqiqə ilə 19 dəqiqəni toplayanda 32 dəqiqə, saniyələri toplayanda 25 saniyə ilə 51 saniyəni toplayanda 76 saniye. Bu 76 saniyənin içinde bir dəqiqə var, o dəqiqəni gələcək 32 üstüne 194 derece 30, o bir dəqiqəni Geri 32 dəqiqənin üstünə 33 dəqiqə 76-dan da 60 çıxanda 10.6 saniyə. Hə, burada toplama ilə verilib, kitabda arxadakı cavabı çıxma ilə hesablayıblar. Ona görə arxada cavab yanlışdır C bəndində, keçək D bəndinə. D bəndində 42 dərəcə çıxılsın 25 dərəcə 10 saniyə. O da bərabərdir. 42 dərəcədən 1 dərəcəni götürək, eriyəcək 41 dərəcə. Götürdüyümüz 1 dəqiqədən də götürdüyümüz 1 dəqiqəni də çevrək saniyəyə. Edir 60 saniyə. 42 dərəcə 42 daha da 42 dərəcə 60 dəqiqə. Bir də yazaq çıxılsın. 25 dərəcə 10 saniyə. O da bərabərdir 41 dərəcə. 30 dəqiqədən 1 dəqiqəni götürək, qalsın 59 dəqiqə. Götürdüyümüz 1 dəqiqədə 30 saniyədir. Çıxılsın 25. 25 dərəcə 10 saniyə. O da bərabərdir. 41-dən 25 çıxanda 26 16 daha doğrusu. 25 çıxanda 16 dərəcə 59 dəqiqə qalır. 60 saniyədən 10 saniyə çıxanda 50 saniyə. Nömrə 3 E bəndə. 75 dərəcə 17 dəqiqə 75 dərəcə 17 dəqiqə çıxılsa 11 dərəcə 53 saniyə. O da bərabərdir. Burda dəqiqədən birini götürüb saniyəyə çevirəcəyik. 75 dərəcə, 17 dəqiqədən yazaq 16 dəqiqə yazaq bunu. 17 dəqiqədən birini götürdük. Götürdüyümüz bir dəqiqədə 60 saniyə çıxılsın. 11 dərəcə, 53 saniyə. O da bərabər 75 dərəcədən 11 dərəcə çıxanda eləyir. 60 4 dərəcə, 64 dərəcə. 64 dərəcə 16 dəqiqə olduğu kimi qalır. 60 saniyədən 53 saniyə çıxanda 7 saniyə. Bu oldu E bəndidir. İndi yazaq F bəndini. 98 dərəcə 15 saniyə çıxılsın 50 3 dərəcə 45 dəqiqə. Bu dəqiqəni çıxmaq üçün 98 dərəcədən birini götürüb dəqiqəyə çevirəcəyik. Qalır 97 dərəcə. 60 dəqiqə 15 saniyə çıxılsın 53 dərəcə 45 45 dəqiqə. O da bərabərdir. 97 dərəcədən 53 dərəcə çıxanda 44 dərəcə 60 dəqiqədən 45 dəqiqə çıxanda 15 dəqiqə saniyədə öz yerində qalır. 15 saniyə. 15 15 saniyə F bəndidir. Keçirik G bəndinə. 46 dərəcə 45 dəqiqə 46 derece, 45 dakika vurulsun 3, o da beraber. 3'e e her birini vuruk. 46 dereceni 3'e vuranda 138 derece, 45 degreni de 3'e vuranda 135 dəqiqə 135 dəqiqənin içinde. 2 dənə 60 var. Yəni 2 dər dərəcə var. 2 dərəcəngə 138 dərəcənin üstünə 140 dərəcə 120-ni çıxanda 2 dəqiqəni 2 dərəcəni çıxanda, yəni 120 dəqiqəni qalıb 15 dəqiqə. H pəndinə keçək. Burada verilib ki 78 tam 0.5 dərəcə çıxılsın 16 dərəcə 7 dəqiqə üstə gəl 23 tam onda 6 dərəcə. Bunları toplasaq eləyəcək 78 ilə bu ikisi dərəcələri toplayaq, sonra çevirək dəqiqəyə. 78 ilə 23. Bunları toplayanda 90 101 102 dərəcə. 5 ilə 6 11 də 1i gəldi 102 elə deyib 102 102 dərəcə 102 tam 0.1 dərəcə 102 tam 0.1 dərəcə 102 tam 0.1 dərəcə çıxılsa 16 dərəcə 7 dəqiqə bərabərdir. İndi bunu dərəcə dəqiqəyə çevirək. 102 dərəcə üstə 0.1 dərəcə çıxılsa 16 dərəcə 7 dəqiqə. Bunu da dəqiqəyə çevirək. 102 dərəcə üstəgä 0.1 də 60-a vururuq. 0.1 də 60-a vuranda eləyir 6 dəqiqə çıxılsın 16 tam 16 dərəcə 7 dəqiqə. O da bərabərdir. 102 dərəcə 6 dəqiqə. 16 dərəcə 7 dəqiqə çıxmaq üçün bunu göstərək. 101 dərəcə bir götürdüyümüz 60 dəqiqədir. 60-ın üstünə dəqiqə. 6 gələndə 66 dəqiqə çıxılsın 16 dərəcə 7 dəqiqə. 101-dən 16 çıxanda 101-dən 16 çıxanda 85 dərəcə 66-dan da 7 çıxanda 59 dəqiqə. Bu şəkildə. Keçək K bəndinə. 49 dərəcə 14 saniyə vurub bölünsün. 7 = 49-u 7-yə bölməli, 14-ü də. Bu bölünsündür. 49-u 7-yə böləndə 7 dərəcə, 14 dəqiqəni də 7-yə böləndə 2 saniyəni böləndə 2 saniyə. Keçirik M bəndinə. 100 25 tam. 100 dərəcə bölünsün 5. Bu neçə tam böləcəyi? 125 tam 140-ı 5-ə böləcək. 125 / 5 25 tam 0.8 dərəcə. 25.8 Bu daha doğrusu 100-də 8-dir. Bu 100-də 8 dərəcədir bu şəkildə bunu da həll etmiş oluruq. Əziz izləyicilərim, kanalımıza abunə olmağı, paylaşmağı, like etməyi, fikirlərinizi şərhlər bölməsində yazmağı unutmayın. Növbəti dərslərimizdə görüşmək ümid edirəm. Sizlərdən ayrılıram. Sağ olun, sağlam qalın.